Müharibə iştirakçılarına pensiya deyil o. O terminolojiyanı səhv istifadə edirlər. Cəmiyyətdə buna çox qarşılaşırıq biz. O sosial müavinətdir. Bəli. Qarabağ iştirakçısı, müharibəsi iştirakçılarına müavinətdir. Onun məbləğinin artırılması da növbəti sosial paketlər çərçivəsində, sosial müavinətlər çərçivəsində Nazirlik tərəfindən həyata keçiriləcək. O sahə üzərində, yəni qeyd etdiyiniz sosial pensiyalar dəstində sosial müavinətlərdən söhbət gedir yəqin ki. Onlar sosial müavinətlər də dövlət büdcəsindən maliyyələşdirilir və o istiqamətdə də aidiyyəti qurumlardan işləyirik. Yəni konkret olaraq amma rəqəmləri səsləndirməyə qalsa, bugün təəssüf ki, əlimdə o rəqəmlər mövcud deyil. O maddi yardım 200 manat hər il əlavə olunacaq, yoxsa hər il bu rəqəmə yenidən baxılacaq? Deyim ki, bu 200 manat COVID pandemiyasının təsiri nəticəsində və qlobal bazarlarda baş verən qiymət artımının qabağını almaq üçün atılmış bir dəfəlik bir müdafiə aləti idi, addım idi. Qeyd edeyim ki, yəni növbəti illərdə ölkə başçısı tərəfindən və ya nazirlik tərəfindən və ya qurumlar tərəfindən aparılan analizlər o qənaətə gətirsə ki, pensiyaların artımına indeksasiya faizi kifayət etmir, daha əlavə bir məbləğ də verilsin və bunun büdcə tərəfindən də dəstəklənməsi mümkündür, o zaman biz yenidən hansısa növbəti illərdə də maddi yardım verə biləcəyik. Artıq qanunverici bazası oturub. Amma 200 manat keçən il bir dəfə verildi və bundan sonra da verilməsi davam edəcək. O dayandırılmır yəni. 200 manat bu il verildi və növbəti illərdə də hər ayın üzərinə dediyimiz kimi o bayaq 16 manat 70 qəpik üzərinə gəlinib verilecek. Yəni belə çıxır ki, bir dəfəlik deyil, amma növbəti illərdə də əlavə yenə bu 200 manatlar kimi maddi yardımlar verilə bilər. Hazırda verilişimiz AL24-ün YouTube kanalında da canlı şəkildə yayımlanır və tamaşaçılar sizə sual ünvanlayırlar. Pensiya yaşının aşağı düşməsi haqda qərarda dəyişiklik edilsə yaxşı olardı, deyir tamaşaçılarımızdan biri. Pensiya yaşının azaldılması ilə bağlı məsələyə baxılacaq mı? Çox aktual bir mövzudur, çox son dövrlə çox qarşılaşdığımız bir mövzudur. Mən sizə qeyd edeyim ki, ümumiyyətlə, əmək pensiyaları haqqında qanunun elə ilk maddələrini açanda deyir ki, əmək pensiyası bir sığorta hadisəsidir, əmək pensiyası yaşına çatmaq. Nə deməkdir bu? Əmək məcəlləsi ilə bilirsiniz, qulluqda olmanın, fəaliyyətdə, əmək fəaliyyətində olmanın maksimum yaş həddi 65 yaşdan məhdudlaşdırılıbdır. Və əmək pensiyaları haqqında qanunda isə yaşa görə pensiyanın yaş həddi 65 yaş götürülübdir. Yəni, gördüyünüz kimi pensiyanın yaş həddinin 65 götürülməsi heç də təsadüfi deyil. Yəni, qanun deyir ki, əmək pensiyası nədir? İşçinin, yəni sığorta olunan bir şəxsin əmək qabiliyyətini itirdiyi anda, itirdiyi əmək haqqısının bir hissəsinin və ya tam hissəsinin bərpası. Bu nə deməkdir? Əvvəlcə işçi işinə xitam verilməlidir. O işdən getməlidir, əmək haqqısını itirməlidir ki, ona pensiya verə biləsiniz.